Azərbaycanın şəxsiyyətinə salam. Böyük qayıdış başladı. Məs işğaldan azad olunmuş ərazilərdə görülən işlər belə deməyə tam əsas verir və ən vacib məlumatlardan biri ətrafında danışmaq niyyətimiz var. Söhbət işğaldan azad olunmuş ərazilərdə kənd təsərrüfatı təyinatlı torpaqların idarə edilməsi ilə bağlı olan məqamlardır ki, bunlara da Kənd Təsərrüfatı Nazirliyi cavabdehlik daşıyır və məhz həmin ərazilər yaxın vaxtlarda Azərbaycanın qida təhlükəsizliyini tam təmin etmək imkanı da var və bu imkandan da biz istifadə edəcəyik. Elə bu istiqamətdə danışmağın niyyətimiz var. Real intervyuda Kənd Təsərrüfat Nazirliyinin Torpaqlardan İstifadəyə Nəzarət Şöbəsinin müdiri Firudin Təlev qonağımız və Fərid müəllimə bu istiqamətdə danışacaq. Hər vaxtınız xeyir. Hoş gəlmisiniz. Firdun məlum əsədi ki, hər dəfə Qarabağə gələndə həmin o ərazilərin nədir, nə qədər böyük olduğunu hər birimiz görürük. Və Nə qədər çox torpağı varsa, o qədər çox iş var, mənim belə başa düşürəm hər bir ərazidə. Bəli, Əliqam, həqiqətən çox doğru buyurdunuz. E, i̇şqaldan azad olunmuş ərazilərimizin böyük torpaq ehtiyatı var. Bildiyimiz kimi, mənfur düşmənlərimiz tərəfindən 30 ildir orada bütün infrastruktur məhv edilib, o cümlədən kənd təsərrüfatı fəaliyyəti də orada, yəni məqsədəuyğun aparılmayıb və bunun bərpası ilə bağlı artıq biz işlərə başlamışıq. Hı -hı. Və işlər də mənim belə başa düşdüyüm sürətlə gedir. Bəli, bəli, təbii ki, e, Hansı ki biz o torpaqları geri qaytaran gündən bizim kameralı təhlillər başladı orada. İlk növbədə rayonların potensialını biz arxiv məlumatları əsasında əvvəllər orada hansı kənd təsərrüfatı fəaliyyətləri olub, bunları araşdırdıq və yeni kənd təsərrüfatı fəaliyyəti, yəni müasir kənd təsərrüfatı fəaliyyətinə uzlaşdırılması məsələlərinin təhlillərinə başlanılıb, başlanıldı və artıq demək olar ki, o təhlillər də hazırdır. Hökumətə bu istiqamətdə təkliflər də təqdim edilib ə ümumən nəzər yetirdikdə Qarabağın ərazisində, e, yəni işğaldan azad olunmuş ərazilərimizdə, ətraf rayonlarla birlikdə zəngin torpaq ehtiyatı Hı. potensialımız var. Ölkənin digər ərazilərinə müqayisə etsək, orağın torpaq ehtiyatları daha zəngin, daha məhsul torpaqlardır Hı. və xüsusən də e, yüksək ərazilərdə yerləşən torpaqları bizim belə deyək ölkənin digər ərazilərində olan şorlaşmış torpaqlardan fərqlidir. Yəni orada bu əlamətlər müşahidə edilmir. Hı -hı. Ki çünki torpaqlar nisbətən yuxarıda yerləşir, quruntusu daha dərindədir orada və yaxud da bəzi yerlərdə heç yoxdur. Və belə olduğu təqdirdə təbii ki o torpaqların potensialından daha səmərəli istifadə etdirməsi mümkündür ki, bu istiqamətdə də işlərimizi görürük. Şəhər təsərrüfatı nazirliyinin qarşısında çox belə ciddi tapşırıqlar qoyulub və məhz həmin o ərazilərlə bağlı məqamlar məni çox maraqlandırır. Məs kənd təsərrüfatı təyinatlı torpaqların icarəyə verilməsi mərkəzləşdirilmiş qaydada həyatı keçirilir bu səfər. Çəkiləcək səfərlər isə bu necə həyatı keçirə bilər? Bildiyiniz kimi ötən gün cənab prezidentin müvafiq fərmanı oldu bununla bağlı işğaldan azad edilmiş ərazilərdə kənd təsərrüfatı təyinatlı torpaqlarına əlaqədar səlahiyyətlərin müvəqqəti olaraq kənd təsərrüfat nazirliyinə həvalə həval olunması haqqında fərman imzalandı və bu fərman özü özlüyündə nəyi ehtiva edir, bu barədə məlumat vermək istəyirəm, qısa yığacam mən ə e, bildiyiniz kimi e, öncə də qeyd etdim. Burada zəngin və torpaq və e, zəngin torpaq və su ehtiyatları eləcə də iqlim potensialı var. Artıq bunlar təhlil olunur. Aidiyyəti qurumlarla biz birlikdə işləyirik. Bilirsiniz, bundan əvvəl e, cənab prezidentin müvafiqsərənzamı olmuşdu əlaqələndirmə qərargahının yaradılması ilə bağlı. O qərargahda da kənd təsərrüfatı nazirliyinin nümayəndələri təmsil, nümayəndələr təmsil olunur və zaman-zaman e, həm e, müxtəlif fəaliyyətlərin uzlaşdırılması, eyni zamanda Ölkə qaydışın ıı, təməl prinsipləri ola, yəni məskunlaşmanın necə aparılacağı müzakirə olunur. Bu əlaqəli işləmənin nəticəsidir ki, hər bir qurum öz mövqeyini, öz təhlillərini ortaya qoyduqca, artıq ıı, ümumi mənzərə yaranır ki, biz Qarabağda işlərimizi hansı ardıcıllıqla aparacağıq o cümlədən də kənd təsərrüfatı nazirliyi. Və biz də orada torpaqları təhlil etdikcə, yəni bu e, torpaqların potensialını, onlar orada rayonlar üzrə ixtisaslaşmanı müəyyən etdikcə ki, hansı heyvandarlıq istiqamətində, hansı e, əkinçilik istiqamətində formalaşdırılacaq, yəni bitkiçiliyin müxtəlif sahələri O yüzdən, e, digər dövlət orqanları ilə mütəmadi əlaqədə işləyirik və onların verdiyi məlumatlarla da uzlaşdırırıq. Məsəl üçün deyərdim, ekoloji nazirliyinin iqlim məlumatları bizim üçün çox əhəmilidir. <laughs> Burada eyni zamanda su ehtiyatlarının təbii resurslar, biz Azərbaycan Milli Səs Təsərrüfatı Açık Səhmdar Cəmiyyəti ilə, e, təbii ki, su komissiyasının koordinasiyası ilə bu sahədə də işləri görürük ki, o sahələrdə biz kənd təsərrüfatını hansı şəkildə dayanıqlı olaraq inkişafına nail ola bilərik. Bu dayanıqlı inkişaf çündə təbii ki, mərkəzləşdirilmiş qaydada o torpaqların icarəyə verilməsi, eyni zamanda təyinatı üzrə istifadəsinə nəzarət edilməsin məsələsi də var ki, bu da artıq kənd təsərrüfatı nazirliyinə həvalə olunub. Bəs monitorinqlərin keçirilməsi, gələcəkdə monitorinqlərin keçirilməsi də məndə maraq doğurur. Təyinatı üzrə istifadə edilmən və monitoring. Bəlli məsələdir ki, bu çox vaxt aparacaq bu aydın məsələ. Hər halda bu, ərazilər hətta on artıq böyüdü və ə, əsas məsələlərdən biri də məs biz bir qayda olaraq işğaldan azad olunmuş ərazilərdə smart, ağıllı sistemlərin həyat keçirilməsi planlaşdırırıq və bəlli məsələdir ki, kənd təsərrüfatı sektoruna da bu 100% şamil olunur və elektron müstəvidən baxsaq bu işə Orada bizi perspektivdə neler gözləyir? Aydındır ki, 30 il bundan 35 il, 40 il bundan əvvəl ora biz özümüz necə bəcəldiksə, bu artıq yaddan çıxır. Bəli. E, bu gün şəffaf idarəetmənin əsasında bilirik ki, elektronlaşma durur da. Bu elektronlaşma da Kənd Təsərrüfatı Nazirliyinin təməl prinsiplərində özünü göstərir. Yəni bizdə bilirsiniz ki, ötən ildən yanvar ayının 1-dən, yəni 2020-ci yanvar ayının 1-dən Elektron kənd təsərrəfatı informasiya sistemi Ölkə üzrə tətbiq olunur. Artıq bizim fermerlərə dövlət dəstəyimiz tamamilə, demək olar ki, Elektron kənd təsərrəfatı informasiya sistemi üzərindən həyata keçirilir və bu bir növ problemləri üzə çıxartmaqla yanaşı, eyni zamanda şəffaf bir idarəetməni də ortaya qoyur ki, bütün bizim fəaliyyətimiz məkana bağlıdır. Yəni Hı -hı. real interaktiv e, izlənəbilən məkan məlumatları bizim elektron kənd təsərrəfatı informasiya sistemində özünü e, təcəssüm ettirir. Və bu yanaşmanı biz konseptual olaraq Qarabağ üçün də işləmişik. Artıq olaraq orada necə olacaq, işlər hansı şəkildə aparılacaq, burada icarəyə verilmənin prosedurları da, eyni zamanda orada bilirsiniz ki, ən böyük problem bu döyəqə minalanmış ərazilərdir Hı -hı. ki, bu e, istər məskunlaşma ilə bağlı, istər kənd təsərrəfatı fəaliyyətinin bərpasıyla bağlı qarşımızda duran ən böyük problemdir və o bu problem həll olunduqca hətta o da interaktivdir deyərdim ki, e, bilirsiniz ki, bu sahədə də cənab prezident e, xüsusi fərmanı ilə agentlik yaradılıb, Hı -hı. anama agentlik oldu və onların da geniş fəaliyyəti var və fəaliyyətlərini elektron apardılar. Çox e, interaktiv və gözləniləndən də e, yaxşı şəkildə, hətta biz əvvəldən belə gözləmirdik, qurumlar arası bir koordinasiya yarandı. Bu deməkdir ki, onlar minadan təmizlədikcə məlumatları ötürür elektron olaraq Kənd Təsərrüfatı Nazirliyinə və digər aidiyyəti qurumlara. Hər qurum öz planlama işlərini bu istiqamətdə aparır. Və bu işləri biz elektron kənd təsərrüfatı platformasında elektron olaraq, elektron həll olaraq görürük və bunlar bərpa olunduqsa, yəni təmizləndikcə biz orada kənd təsərrüfatı fəaliyyətinin bərpasını nəzərdə tuturuq və konseptual olaraq da nəzərdə tutduğumuz işi real olaraq həyata keçirməyə başlamışıq mən ıı, bilirəm ki hal-hazırda işlərin hamısı startdadır işlər düz gedir amma start mərhələsidir və bizim üçün ən ciddi bu rəqəmi problem yaradan Bu düşmənin özündən sonra qoyub getdiyi söhvət minalardan gedir və biz bilmirik ki, hansı sahədə, nə qədər mina var. Axtarırıq düşmən digər tərəfdən xəritələri bizə verməməyindən hələ də öz qara niyyətlərini güdür. O başa düşürdü çox gözəl xəritələr verilsə, biz gündə sabah orada işlərə başlaya bilərik və iqtisadiyyatı yerə güc artar. Amma məhz həmin o minalardan təmizləmə işi bizim üçün nədir əgər hətta kənd təsərrüfatı sektoruna nə dərəcədə ciddi ziyan vura bilər. Ə Bəli, çox aktual məsələlərdən biridir. Bilirsiniz ki, kənd təsərrüfatı e, sektoru böyük ərazidə aparılan e, bir işlərdir ki, yəni bunun tətbiq üçün mütləq şəkildə təmizlənməsi sürətlə həyata keçirilməlidir. Bu istiqamətdə həm Müdafiə Nazirliyi, həm də e, Anaməyə bir daha təşəkkür edirik ki, onlar bizlə mütəşəkkil qaydada bu işi həyata keçirirlər. Amma e, bütün dünya praktikasına da görünür ki, minadan təmizlənmə o qədər asan bir proses deyil, yəni o zamanla hər yerdə baxılmalıdır. Bu təhlükəsizlik üçün çox önəmli məsələlərdir və o yüzdən də biz e, kənd təsərrüfatı fəaliyyətini planlaşdıranda Hı -hı. təhlükəsizliyi önə alırıq. Yəni ki, e, bilirsiniz, orada müəyyən qədər e, artıq təmizlənmiş sahələrdə dövlət nəzarəti ilə əkinlər də aparılıb. Hı -hı. Bu barədə artıq ictimaiyyət də məlumatlıdır. Burda ən başlıca məsələ mütləq şəkildə təhlükəsizliyin təmin edilməsidir. Təhlükəsizlik təmin edildikdən sonra biz kənd təsərrüfatı fəaliyyətinin bərpasını aparırıq. O yüzdən də gücləndirilmiş şəkildə bu iş aparılır ki, məs dediyiniz o mənfi təsirlər özünü göstərməsin. Biz torpaq potensialımızdan maksimum istifadə edərək Qarabağ arasında olan ərzaq təhlükəsizliyinə öz töhfəmizi verək. Torpaq islahatlarının aparılması bəlli məsələdir və bu hər dəfə hətta də Qarabağı bir kənara qoyuram. Azərbaycan öz daxilində belə torpaq islahatları aparanda o özü effektivliyini göstərdi. Torpaq sahətlərinin aparılması, torpaq kadastrının aparılması və məskünləşmə. Və bu bu işlər mərhələləri olaraq necə həyata keçiriləcək? Konkret olaraq gələcəkdə hansı bir potensial fermer həmin o ərazidən torpaqları nə cür icarəyə götürə bilər? Bəli, düşünürəm ki, bu da izləyicilər üçün çox maraqlı olar ki, orada vəziyyət necə olacaq. Xüsusən də bu fərmanın çıxmasından sonra hər biriniz deyəcək, "Orda torpaq əldə etməyin barədə suallar yarana bilər. Ona aydınlıq gətirmək istəyərdim." Bildiyiniz kimi, 1996-cı ildə Ulu Öndərin təşəbbüsü ilə Azərbaycan da torpaq islahatı haqqında qanun qəbul edib və mən də yerdim ki, bütün MDM-in əşyanında ən uğurlu islahatlardan biri Azərbaycanda keçirilib və bizim ən keyfiyyətli torpaqlarımız o zaman xüsusi mülkiyyətə faydalanılıb, ümumən 20%-ə yaxın torpaqlarımız insanlara pay torpağı kimi verilib. Eyni məsələ hal-hazırda bu Qarabağ üçün də aktualdır. Bu mövcud mə qanunvericilikdə də var ancaq hələlik format bəlli deyil, bu barədə müzakirələr aparılır, hansı formatda aparılacaq. Təbii ki, bizim islahatın mütərəqqi tərəfləri də əks olunacaq. Hansı ki, sonradan yaranan problemlər var ki, bunlarda təhlil ediləcək ki, yeni, müasir bir islahata aparılsın və hal-hazırda bu istiqamətdə geniş müzakirələr aparılır qurumlar arası. Bu istiqamətdə kənd təsərrəfatı nazirliyinin fəaliyyəti barədə bildirmək istəyirəm. Bildiyiniz kimi aqrar islahatın əsas təsir edəcəyi sektorlardan biri kənd təsərrəfatı sektorudur. O, o izdən biz burada aktiv iştirak edirik. Xüsusən torpaq kadastrının aparılması məsələsi əsasnamə ilə əmlak məsələləri dövlət xidmətininə məxsus deyə iqtisadiyyat nazirliyi yanında və onlarla biz sıx əlaqədə işləyirik ki, həm arxiv məlumatları, həm müasir məkan məlumatlarından istifadə etməklə E, torpaqların uyğun kateqoriyalarını müəyyən etdirməsi və islahata hazırlıq e, dövrünün belə deyək də e, aparılmasıdır. Bunlar özü də özlüyündə böyük müddət zaman tələb edən işlərdir. Yəni islahat aparılması üçün hələ hazırlıq mərhələsindəyik. Bu hazırlıq mərhələsi bitdikdən sonra, yəni torpaq kadastrı ilə mü mü müvafiq şəkildə o inventarlaşma bitdikdən sonra artıq islahata start veriləcəkdir. İslahat aparılması mərhələsi ordakı məskunlaşmaya bağlı olacaq. Təbii ki, bu məskunlaşma məsələləri bu gün çox aktiv şəkildə aparılır. Bununla bağlı Dövlət Şəhərslərinə və Arxitektura Komitəsi digər qurumlarla sıx koordinasiyada işləyir, zamanla bu müzakirə olunur bu məsələlər və bu məskunlaşma yerlərlə təmin edildikcə artıq həmin yerlərə geri dönmüş fermerlərimizin torpaqla təmin olunması məsələsi islahatla həll ediləcəkdir inşallah. Ərazi çox böyükdür və potensialının da ondan böyük olduğunu təsəvvür etmək mümkündür. Amma hər halda region olaraq, ə, hətta Qarabağın azad olunmuş ərazilərinin belə regional olaraq götürəndə hansı istiqamətdə, hansı işləri görməyə, hansı sektora daha çox istiqamətləndirməyə, hansısa bir işi orada nə dərəcədə perspektivlidir? Eee Bəli, e, qeyd etdiyiniz kimi ərazi böyükdür və ərazinin böyük hissəsini də dağlıq ərazilər təşkil edir, bunu da qeyd etməliyəm. Rayonlar üzrə qısa keçərdim, ümumi bir xarakterizələşdirmək istəyərdim ki, potensial olaraq biz e, e, Ağdam, Füzuli bu rayonların işğaldan azad olunması olunmuş hissələri və Cəbrayıl və Qubadlı və Zəngilan rayonlarını, xüsusən, xüsusən əkinçilik istiqamətində, qismən heyvandarlığı istiqamətində görürük. Orda bu istiqamətdə potensial ərazilər var. Məsələn, su ehtiyatları baxımından qiymətləndirəndə Qubadlı və Zəngilan rayonları digərlərindən daha üstündür. Qubadlı rayonu arasından bildiyimiz kimi iki böyük çay keçir. Bərküşad çayı və Həkäri çayı. Bu çayların böyük potensialı var. Eyni zamanda həmin çaylar birləşərək aşağıda Xodafənin su anbarına tökülür ki, o da öz-özlüyündə, yəni 1.6 milyard kub su tutan böyük su anbarlarındandır, deyəldim, ölkəmizdə 3-cü su anbarı olacaq bu. Və onun da ehtiyatlarından istifadə edərək biz zamanla orada suvarılan əkinçiliyi inkişaf etdirməyi planlaşdırırıq ə e, suvarma ilə bağlı, yəni su ehtiyatlarını qiymətləndirdikdə, e, Qarabağın ərazisində olan su ehtiyatlarının ölkənin digər ərazilərində olan su, su ehtiyatlarına nisbətdə daha çoxluq təşkil etdiyini görürük. Bu onu göstərir ki, biz həmin su ehtiyatlarından səmərəli istifadə etməliyik. Bildiyiniz kimi, e, ötən həftə e, su Qarabağda suvarma məsələlərinin tənzimlənməsi eyni zamanda Burda qurulacaq suvarma şəbəkələrinin e, müasir suvarma sistemlərinə üstünlük verilməsinə dair e, bir fərman layihəsi, o fərman oldu və həmin fərmanla da cənab prezident e, müvafiq işləri su komissiyasına həvalə etdi. Həmin su komissiyasına baş nazirin müavini rəhbərlik edir və orada aidiyyəti qurumlar təmsil olunur, o cümlədən Kənd Təsərrüfat Nazirliyi. Bu istiqamətdə də biz zaman zaman təkliflərimizi hazırlayıb vermişik ki, Ə, yəni Qarabağda suvarma sistemləri necə aparılmalıdır? Bizim başlanacaq məqsədimiz orada fermerlərin suya qənaət edici innovativ suvarma su sistemlərindən istifadə etməsidir ki, bu həm torpaq ehtiyatlarının qorunmasına xidmət edəcəkdir. Eyni zamanda E, su ehtiyatlarından da səmərəli istifadə olunmasına köməkli göstərəcək. Və indi danışırsınız Firdəvsen, mən diqqətlə qulaq asıram və mən başa düşürəm ki, bu görülən işlərin hər birinin arxasında tamamilə başqa yanaşma tərzi durur və əl əxüsusda söhbət smart texnologiyalardan gedir. Məhz həmin o smart texnologiyaların gələcəkdə həmin ərazilərə tətbiqi ilə bağlı perspektivlər bilirəm, həttən artıq böyükdür və informasiya texnologiyaları, smart sistemlər hər gün yenilənir, hər gün dəyişir. Hər gün hansısa bir yenilik peydə olur. Bütün bunların hamısının Qarabağda həyata keçirilməsi, məs kənd təsərrüfatı sektoru nəzərdə tuturam, nə dərəcələrlə realdır mümkün də olur. <laughs> hələ, mənim marağımda görsən olar hamısı, kvadrokopterlərin səmada, torpağın üzərində hansısa bir iş görməsi hələ ki mənim üçün fantastikdir. <laughs> Çox ə, yenə maraqlı məsələlərdən birinə toxunduq. Bildiyiniz kimi Qaraqoyun Yaşıl Enerji zonası elan edilib dövlət başçımız tərəfindən və bu ə, təsadüfi deyil. Bu məs oranın resurslarına söykənən bir məsələdir ki, burada bu imkanlar genişdir. İstər alternativ enerji baxımından, istər digər təbii resurslar baxımından Və o yüzdəndə təbii ki smart sistemlərin tətbiqi və infrastrukturun yenidən qurulması bizə imkan verir ki, orada istədiyimizi indidən hazırlaya bilər. Hı. Yəni belə bir təməl prinsipləri orada qurmaq daha rahatdır ölkənin digər ərazilərinə nisbətən. Bir var qurulmuş nəyinsə üzərində işləyib onu bir lor dilə desək təmir edək. Bir də var ki, yenidən qurma olsun. Yəni bu yenidən qurmada məhz bu təməl prinsiplərin nəzərə alınması çox əhəmilidir ki, ə, bu ə, mərhələdə də ağıllı smart kəndlərin tətbiqi kənd təsərrüfatında da geniş tətbiq olunacaq inşallah. Ötən həftə cənab prezident artıq ə, birinci ağıllı kəndin açılışını da etdi orada. Bilirsiniz, Rənginlar rayonunun Ağalı kəndində Artıq ağıllı kəndə dair işlər də həyata keçirilib və bu o, kənd təsərrüfatı fəaliyyətində də özünü mütləq şəkildə göstərəcəkdir ki, e, nə qədər innovasiyalar, nə qədər smart həllər tətbiq etsək, bu bizim daha yüksək məhsuldarlılıq əldə etməyimizə və bu gün dünyada, yəni e, qəbul olunmuş trend olaraq dayanıqlı kənd təsərrüfatı fəaliyyətinə gətirib çıxaracaq. Deməli, e, mən belə boşadırəm ki, hər bir halda bizim aşağıdan az olunmuş ərazidir. Qarabağda konkret olaraq kənd təsərrüfatı sektoru inkişafı məskunlaşmayla çox sıx bağlıdır. Mən aydındır bu bu hər bir halda orada e, gələcəkdə köçüb yaşaya biləcək insanlar üçün tam şərait yaradırlar. Əla əla mə bunu ilə eşitmək istədim çünki ora keçib getməyə və eşləmə istənlərə səyahətdən artıq çoxdur bu da sevindirən bir məqamdır. Mən minnətdaram səfirdə məncə çoxsa olun məlumatlara görə. Mən təşəkkür edirəm Əmirqul müəllim çox sağ olun. Uğurlar. Şəhər təsərrüfatı Nazirliyi torpaqdan istifadənin əsas şöbəsinin müdiri Fərudin Tağıyev Real TV-də qonağımız idi və biz şəhər təsərrüfatı ilə bağlı Qarağarda görüləcək işlərlə bağlı danışdıq və həmçə əkin bitki işləri Paşa danışanda tələqullu yadvermə şürkü torpağı müdafiə edəsi əkib bəcəlməsən, əkib bəcərdinsə mütləq müdafiə olmalısan. Müdafiə edirik və müdafiə elə etməyə davam edirik. İndi qalıb ikinci hissə. Torpağı əkib bəcəlmək və qısa vaxt ərzində bu məsələdə öz həllini tapacaq və ondan sonra həqiqətən də Qarabağ tamamilə Azərbaycanın başqa bir kürşəsi, sahəsimi deyim, ya ən müasir texnologiyalarla cavab verən ərazisiyim deyim, deyim mənim, amma çox gözəl bir yeri ilə yenidən tanış olacağıq. Salamad qalın əsas oldu